Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 11:30 radələrində cəsədin bələdiyyə təmizləyicisinin gördüyü və polisə məlumat verdiyi bildirilib. Ehtimal olunur ki, bədənində başından başqa digər hissələri də əskik olan uşaq sudan kənara çıxıb. Mülki təhlükəsizlik əməkdaşları araşdırma apararkən ərazi mühasirəyə alınıb. Yerli Kivin məlumatına görə, Roda de Bera şəhərinin Meri Pere virgili körpənin Aralıq dənizində batmış miqrant qayığından ola biləcəyini bildirib. Mülki qvardiyanın sözcüsü, hazırda təsdiq edə biləcəyimiz yeganə şey, Tarragona əyalətindəki Roda de Bera çimərliyində körpə cəsədinin tapılmasıdır. Siqnal bu səhər saat 8:50-də qurulub. Məsələ hələ də davam edir, araşdırılır. Deyib. Meyit o qədər parçalanıb ki, əvvəlcə onu kukla ilə səhv salıblar və buna görə də əvvəlcə polisə xəbər verilməyib.